Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Bakıdan gələnlərin qarşısına Vardanyan kartı. Rusiyanın Azərbaycanın monitorinqinin qarşısını almaq üçün mülki təxribat törədəcəyi gözlənilən olsa da, Vardanyan səhnəsinin təşkili həm də Krimdən göndərilmiş separatçının Bakı tərəfindən erməni əhalisinin nümayəndəsi kimi qəbul edilməsi planında ilk praktiki addım oldu. Ruslar bununla erməni əhalisi ilə Bakının təmaslarını dəstəkləyən, bu məsələdə beynəlxalq mexanizmin hazırlanmasını istəyən ABŞ-a da Vardanyanı qanuni təmsilçisi kimi göstərirlər. Və aydındır ki, Vardanyan bundan sonra rəsmi Bakının göndərdiyi bütün nümayəndələrin qarşısına çıxarılacaq. Və hələ ki edə biləcəyimiz bugünkü kimi hər dəfə onu ofsaytda qoymaqla heç kim olduğunu göstərməkdir. Hərçənd növbəti monitorinqdə hərbçilərin, yaxud təhlükəsizlik qüvvələrinin də iştirakına ehtiyac yarana bilər, çünki bugün baş verənlər göstərdi ki, nümayəndələrimizin təhlükəsizliyi risk altındadır və təxribatların təşkilatçısı olan sülhməramlılar buna zəmanət verə bilməz. Müharibəni uduzdu. İndi iki ssenari var. Piantkovski. Ukraynada başlayan məğlubiyyət qarşısında Kreml elitasının nə edə biləcəyi və etməli olduğu ilə bağlı iki mümkün ssenari var. Axaras xəbər verir ki, bu barədə Rusiyalı politoloq Andrey Piantkovski danışıb. Müharibəni uduzdu. Siyasi elitanın bunu etiraf etmək və Ukraynanı könüllü tərk etmək şansı var. Bonus olaraq, o hakimiyyəti özündə saxlayır. Həm Qərb, həm də Ukrayna bununla razılaşır. Ukrayna təhlükəsizliyin bərpasından başqa heç nə ilə maraqlanmır. Amma ikinci variant Ukraynanın növbəti qanlı toqquşmalar və rüsvaçılıq döyüşləri ilə və bütün siyasi sistemin dağılması ilə tərk etməkdir. Rusiyada məsələ indi belədir, ən qısa zamanda qərar vermək lazımdır. Amma Putin təslim olma və Ukraynadan könüllü çəkilmə ssenarisinə əsas maneədir. İnsanlar çox yaxın gələcəkdə bu cür qərar verməli olacaqlar, Piantkovski qeyd edib. Ermənistan hakimiyyəti Qarabağ Azərbaycandır, deyir Şarmazanov. Təhlükəsizlik problemlərinin həlli üçün ilk növbədə Nikol Paşinyanın getməsinə nail olmaq lazımdır. Ordu az xəbər verir ki, bunu Ermənistan Respublikaçılar Partiyasının mətbuat katibi Eduard Şarmazanov deyib. Onun sözlərinə görə bunun üçün müxalifət konkret olaraq baş nazir vəzifəsinə namizədinin adını çəkməli, antibühran hökumətinin tərkibini açıqlamalı və proqram təqdim etməlidir. Şarmazanov hesab edir ki, təkcə hökumətin getməli olduğuna dair şüarlar heç nəyi dəyişməyəcək. Gündəliyimizi formalaşdırmayana qədər uğur qazana bilməyəcəyik, deyə o qeyd edib. Ermənistan Respublikaçılar Partiyasının mətbuat katibi vurğulayıb ki, 3-cü Ermənistan Respublikası artıq mövcud deyil. 3-cü Ermənistan Respublikası artıq mövcud deyil, bu respublikanın əsasları sarsıdılıb. 3-cü Ermənistan Respublikasının əti və qanı Qarabağdır. Əgər Ermənistan hakimiyyəti deyirsə ki, Qarabağ Azərbaycandır, deməli, 3-cü Ermənistan Respublikası yoxdur, deyə Şarmazanov əlavə edib. Laçın dəhlizinin bir neçə saatlıq bağlanması geri dönməz nəticələrə səbəb ola bilər Stepanyan. Laçın dəhlizinin bir neçə saatlıq bağlanması geri dönməz humanitar nəticələrə səbəb ola bilər. Yeni Sabah az xəbər verir ki, bunu Qarabağdakı qondarma qurumun ombudsmanı Qeqam Stepanyan deyib. İndi Azərbaycan fəal şəkildə Laçın dəhlizini bağlamağa çalışır. Bu, Qarabağı xarici dünya ilə birləşdirən yeganə yoldur. Laçın dəhlizinin bir neçə saatlıq da olsa bağlanması geri dönməz humanitar nəticələrlə doludur. Qarabağ xalqı bütün hüquqlara layiqdir. Beynəlxalq aləmə müraciət edirəm ki, yeni soyqırımın qarşısını almaq və xalqımın hüquqlarını qorumaq üçün hərəkətə keçsinlər. Mövcud sübutlar beynəlxalq mexanizmləri işə salmaq üçün kifayət qədərdir. Bu, bir və ya bir neçə aktorun deyil, bütün beynəlxalq ictimaiyyətin məsuliyyətidir. Mən sizdən qərəzsizlik və cəsarət gözləyirəm, deyə Stepanyan şikayətlənib. Xankəndidə əhalini müharibəyə hazırlamağa başladılar. Noyabrın 4-də Qarabağdakı qondarma rejimin dövlət naziri təyin edilən Ruben Vardanyan Xankəndidə əhalinin müharibə hazırlıqlarına başlayıb. Belə ki, dekabrın 9-da dövlət naziri mülki müdafiəyə cavabdə olan bütün idarələrin rəhbərlərinin və məsul şəxslərin iştirakı ilə geniş müşavirə keçirib. Görüşdə Artsaxın mülki müdafiə planı təqdim edilib, sənəd üzrə təkliflər təqdim olunub. Qeyd olunub ki, mövcud çağırışlar həyati əhəmiyyətli sənədin hazırlanması vacib edib. Ruben Vardanyan mülki müdafiənin lazımi səviyyədə təşkilini əhalinin təhlükəsizliyi baxımından prioritet vəzifə hesab edərək, bunun da hökumətin fəaliyyətinin əsas istiqamətlərindən biri olduğunu vurğulayıb. O tapşırıq verib ki, mülki müdafiə bölmələri əlaqələndirilmiş iş rejimi qurulmalıdır, eləcə də əhali arasında təlimlər təşkil edilməlidir. Vardanyanın göstərişi ilə mülki müdafiə sahəsinə aid işçi qrupu yaradılıb. Elə həmin gün Vardanyan Xankəndinin meri David Sərkisyanının iştirakı ilə
paytaxt bələdiyyəsinə daxil olan ərazilərin rəhbər şəxsləri ilə də görüşüb. Əsas diqqət isə Xankəndində əhalinin vəziyyəti müzakirə olunub. Bu toplantıda da əsasən paytaxta sığınacaqlar və əhalinin təhlükəsizliyi mövzusu olub. İki gün əvvəl işğal altında qalan Əsgəranda olan Vardanyan deyib ki, Qarabağda sülhün əldə olunması üçün bölgədə yaşayan ermənilərin birləşməsi və zərbəni bir nöqtəyə vurması lazımdır. Heç bir müqavilə bu məsələni həll edə bilməz. Biz güclü olmalıyıq, birləşməliyik ki, məsələni bizim üçün qəbul edilməz şəkildə həll edə bilməsinlər. Biz bütün istiqamətlərdə mübarizəmizi davam etdirməliyik. Diplomatik, hərbi, siyasi, informasiya. Biz ayıq olmalıyıq. Erməni milyarder Laçın dəhlizinin müvəqqəti bağlanmasına da toxunub. O deyib ki, bu prosesə hazır olmalıdırlar. Biz buna qarşı hər vasitə ilə mübarizə aparmalıyıq. Bu reallıq həm problemlərin diaqnostikasında, həm qərarların qəbulunda, həm də ümumi iş üsullarında bizdən tamamilə fərqli yanaşmalar tələb edir. Vardanyanın əvvəldən də sülh göyərçini olmadığı aydın idi. Amma əvvəlki açıqlamalarında sözlərinə diplomatik ağırlıq verməyə çalışan Vardanyanın tezliklə iç üzü açıldı. İndi daha tez-tez özündə cəsarət tapıb hərbi müqavimətdən danışır. Ötən ay Vardanyan Kommersant qəzetinə müsahibəsində də Azərbaycan dövlətinə və xalqında qarşı təhdidlərlə çıxış etmək cəsarəti göstərmişdi. Qarabağın statusu onunla müəyyən edilir ki, hətta beynəlxalq hüquqa uyğun olaraq tam müəyyən edilməsə belə, status-quonun qorunub saxlanması aydın başa düşülməli və qəbul edilməlidir. Həm Azərbaycan rəhbərliyi, həm də Azərbaycan xalqı tərəfindən qəbul edilməlidir. Artsaq xalqını məhv etmək cəhdi, bunu hərbi yolla həll etmək cəhdi Azərbaycana baha başa gələcək. Həm birbaşa qurbanlar baxımından, həm beynəlxalq məkanda itkilər baxımından, həm də bütün bunların bumerang effekti verməsi baxımından deyə dövlət naziri bildirib. Vardanyanın açılan təkcə iç üzü deyil, həm də onu Qarabağa yerləşdirənlərin planlarıdır. Xankəndi və ətraf bölgələrdə bəzi ermənilər reallığı görür, daha xam xəyallarla yaşamağın mümkünsüzlüyünü anlayırlar. Silahı tam yerə qoymaslar da təslimçilik əhvalı hər ötən gün daha da artır. Erməniləri bu əhvaldan çıxarmaq üçün isə yeni qana ehtiyac vardı. Vardanyan Xankəndinə hər mənada qan gətirmək üçün lazım idi. İndi o prosesə doğru gedir. Vardanyan Qarabağın erməni icmasına liderlik etməyə başlayandan ermənilərin məskunlaşdığı ərazilərimizdə vəziyyət çox gərginləşib. Vardanyan ermənilərin beyinlərini yenidən dumanlandırır. Qarabağda yeni ərazilərə iddia etmək, status davası güdmək, Azərbaycana qarşı silahlı müqavimət təşkil etməkdən danışır. Qarabağ ermənilərin təhlükəsizliyini Fransa və ABŞ gündəmin əsas mövzusuna çevirmək istəyirlər. Nə təhlükə var ermənilərə, rahatça torpaqlarımızda oturublar, hətta əkib becərir, doğub törəyirlər. Başlarına raket yağmır, güllə altında yatmırlar. Təhlükəsizlik daha necə olur? Tam təhlükəsizliyi almaq istəyirlərsə, bunun da yolu var. Azərbaycan qanunlarına tam tabi olmaq. Hansı özünə hörmət edən dövlət onun bayrağını, möhürünü tanımayan topluma təhlükəsizlik təminatı verər? İndi elə rəy yaradırlar ki, güya Azərbaycan yenidən müharibəyə başlamaq istəyir və ermənilər təhlükədədir. Hara gedirlərsə Azərbaycanı şikayət edirlər. İndi də özlərinə sığınacaqlar axtarırlar. 2020-ci il sentyabrın 27-sindən əvvəl də separatçı rejimin başında duranlar eyni bu cür qazlı bəyanatlar verirdilər. 44 günlük müharibə zamanı qaçıb dəlmədəşikə gizləndilər. Vardanyan kimilərinin vətəni cibləridir, gedib yenə də hansısa cəhənnəmdə özünə yurd edəcək. Bədbəxt olan yenə onlara inan ermənilər olacaq.